Bir şey ki, proqnozlaşdırmaq mümkün deyil. Biz belə hallara nə dərəcədə hazırıq ki, fövqəladə hallarda biz özümüzü necə aparmalıyıq? Əməkdaşımızın hazırladığı süjeti izləyək, sonra söhbətimizi bu mövzuda davam etdirərik. Bəli. 112-yə zəng vururuq və gəlirlər. Bax, məktəbdə sizə bununla bağlı hansısa təlimlər keçirilir? Məsəl üçün, yanğın olarsa, zəlzələ olarsa nə etmək lazımdır? Bəli, keçirilir. Nə edirsiniz o təlimlərdə? Vururuq və gəlirlər. Bax, məktəbdə sizə bununla bağlı hansısa təlimlər keçirilir? Məsəl üçün, yanğın olarsa, zəlzələ olarsa nə etmək lazımdır? Bəli, keçirilir. Nə edirsiniz o təlimlərdə? Müəllimin dediklərini yerinə yetiririk. Nə deyir müəllim sizə? Məsələn, indi dediyimi də deyin, 112-yə zəng vurun, gəlsin həmin dəqiqə. Fövqəladə hallar nazirinə zəng eləmək və müəllimin dediklərini yerinə yetiririk. Nə deyir müəllim sizə? Məsələn, indi dediyimi də deyin, 112-yə zəng vurun, gəlsin həmin dəqiqə. Fövqəladə hallar nazirinə zəng eləmək və zəlzələdə özümüzü qorumaq üçün sağlam olan əşyaların altında özümüzü qorumalıyıq. Fövqəladə hallarda nə edirsiniz? Belə məktəb yandığı zaman dediyim kimi çölə çıxmaq lazımdır. Biz evdəkilər belə başa salıblar. Hara zəng eləmək lazımdır? Fövqəladə Hallar Nazirliyinə, yəni 112 nömrəli telefon nömrəsinə zəng vurmaq lazımdır. Uşaqlar içərisində sualımız qarşısında tərəddüd edənlər olsa da, əsas qismi məsələdən agah görünürdü. Özlərinin dediyi kimi onları məlumatlandıranlar valideynləri və müəllimləridir. Fövqəladə hallar baş verərsə, övladlarının təhlükəsizliyi valideynləri düşündürən əsas məsələlərdəndir. Çünki heç kim baş verə biləcək hadisələrdən sığortalanmayıb. Uşaqlar isə günün əsas hissəsini məktəbdə keçirdiyi üçün valideynlər məktəb rəhbərliyinə etibar edirlər. Evdə öyrədirik, məktəbdə öyrənir. Böyük qız bilirəm. Kim öyrədir? Sinifdə iqtidar müəllim. Bakı şəhər 58 nömrəli məktəbin direktoru Ulduzxan Abdullayev deyir ki, rəhbərlik etdiyi müəssisə fövqəladə hallar ilə bağlı tam nəzarətdədir. Bundan başqa, bütün siniflərdə uşaqlar arasında təbliğat işləri də aparılır. Onlar həyat bilgisi, texnologiya dərslərində bu barədə məlumatlandırılır. Ümumiyyətlə, bununla bağlı bizdə qərargah fəaliyyət göstərir və müəyyən həmin qərargahın nəzdində müəyyən qruplar, dəstələr də fəaliyyət göstərir. Yəni, dərhal həmin məsələyə, eyni zamanda bizdə belə deyək, radio qovşağı fəaliyyət göstərir. Onunla bağlı biz dərhal deyək ki, məsələyə reaksiya bildiririk. Bizim üç qapımız var. Bir giriş qapısı. Ondan əlavə bizdə 3 çıxış qapısı var. Yəni uşaqları təxliyə etmək üçün demək oradan çıxırlar. Bununla yanaşı məktəbin həyətində fövqəladə hallar üçün nəzərdə tutulmuş hər biri 100 ton olan 2 su quyusunu da gördük. Hovuzlardakı su necə istifadə olunur fövqəladə hal? Yox, adi qaydada o mərik vasitəsi ilə istifadə olunur, vurulur bizim sanitar qovşaqlarımıza. Eyni zamanda belə hallar baş verərsə, təbii ki, o yanğın maşınları, tərkəs söndürən maşınları, onların o şlanq ora salınacaq və ondan sonra vurulacaq, deyək ki, o həmin hadisə baş verən sahəyə. Fövqəladə Hallar Nazirliyi ilə Təhsil Nazirliyi arasında imzalanmış birgə fəaliyyət planına əsasən təhsil müəssisələrində seminarlar və tədbirlər təşkil edilir. Məktəb rəhbərliyinə, eyni zamanda uşaqlara məlumat verici bukletlər, kitabçalar paylanılır. Deyək ki, zəlzələ olduqda nə etmək lazımdır, yanğın baş verdikdə nə etmək lazımdır, hansı nömrələrə zəng etmək lazımdır, kimi xəbərdar etmək lazımdır, kimi bu sahədə geniş bilgilər verilir və gələcəkdə də bu nəzərdə tutulur ki, məktəblilərin yanğına mühafizə hissələrini aparmaqla onları əyni şəkildə gəndirəm. Yanğın texnikasından tanış etmə, hətta yanğının baş verməsini xəbər etdikdə bizim əməkdaşlarımızın, həmin döyüşçülərimizin yanğın yerinə hərəkət etməsi üçün hazırlıqları, onların ora hərəkət etmələri, yəni bütün bunları aynı şəkildə özləri görüb izləyə bilirlər. Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidməti Yanğına Qarşı Təbliğat Şöbəsinin rəisi Hikmət Cəfərov deyir ki, ibtidai siniflər bir qayda olaraq birinci mərtəbədə yerləşdirilməlidir. Ona görə ki, hər hansı bir hadisə baş verərsə, birinci olaraq uşaqları məktəbdən uzaqlaşdırmaq lazımdır. Təxliyə yolları qəti olaraq bağlı sözlədi. Qurum rəsmisinin sözlərinə görə, ildə bir neçə dəfə nazirlik əməkdaşları təhsil müəssisələrinə baxış keçirir. Baxış zamanı nəzərdə tutulmuş göstərişlərə əməl olunmadığı aşkarlanarsa, müəssisə rəhbəri inzibati qaydada məsuliyyətə cəlb olunur.
sonda isə şöbə rəisi bir daha vətəndaşlara müraciət edərək onları belə hallara qarşı ayıq sayıq olmağa səslədi. Belə bir hal baş verdikdə mütləq qaydada 112 zəng mərkəzi var. Həmən 112 zəng mərkəzinə zəng edərək dəqiq ünvanatədə bildirməli, hansı şəraitdədirlər və nə baş veribsə onu dəqiq bildirməlidirlər. Bizim həmən o zəng mərkəzi 24 saat fəaliyyətdədir və istənilən fövqəladə hal baş veribsə və yaxud da ki, digər istənilən məsələlərlə bağlı, hadisələrlə bağlı rastlaşar olarsa, bizim həmən o zəng mərkəzinə zəng edirlər. Əgər insanlarımız başqa nömrələr bilmirsə, 112 zəng mərkəzinə zəng etməklə bizim oradakı peşəkar əməkdaşlarımız artıq onu özləri lazımı təşkilatlara, qurumlara ünvanlaya bilirlər.